Sel çatmur şahidi var. Nədir də danışır cəmat? Canlılarda hamıda qabaq yazan sənsən ki şəhid var. Nə oldu deyirsə oyun oyna. Necə boşandın? Şillə qapaz var yeyə. Nilay çox sağ ol canım sən. Kızlar görevi kalbim ellerinde koymuşum. Ne kadar da olsa şehitlere hürmet koyur deyende ki hanım öyle danışsa öyle bir ermeniz adıq, böyle pozğun zadıq, küçede kalmış zadıq, ciş, ne kadar olmasa öyle deyirsən ki elə bir ki böyle dış kapının dış mandalıyıq. İstirbas bayraz, mende olan hürmet, mende olan hürmet ise sənin nesilbe yoxdur. Ne kadar olmasa, çıx çıləz. Danışıqsam nen yana tüpürüm sən. Ne kadar olmasa. Ermeniz adam bəyənmən. Düşük. Seviyəsiz. Ne kadar olmasa. Elə bir pozğunam. Ne kadar olmasa. Xiyar kızı xiyar.